Hörmətli xanımlar, hörmətli bəylər, hamınızı salamlayıram. Bilirsiniz ki, bizim bu tədbir günlər öncə planlaşdırılmışdı. Yer razılaşdırılmışdı, iştirakçılara dəvət göndərilmişdi. Amma çox təəssüf ki, dünən gecə biz hamımız bir sürprizlə qarşılaşdıq, qanlı bir sürprizlə. Yenidən Azərbaycan-Ermənistan sərhədində atəşkəs pozuldu. Artıq ilkin məlumatlara görə 10 nəfərdən artıq şəhidimiz var. Mən bu məlumatı eşidəndə açığı əvvəlcə düşündüm ki, bəlkə bu tədbiri ümumiyyətlə ləğv edək. Amma sonra fikirləşdim, dostlardan da deyənlər oldu ki, əslində həm də toplaşıb birlikdə şəhidlərimizi anmaq fürsətidir. Həm də bu baş verənlərə də münasibət bildirmək fürsətidir ki, birlikdə biz şəhidlərimizi anaq. Ona görə də tədbirimizin əvvəlində sizin hamınızı şəhidlərimizin ruhuna, saygı duruşuna dəvət edirəm. Allah rəhmət eləsin. Əslində, indi biz şəhid qəbul etməli deyildik. Əslində, güya müharibə bitmişdi. Bəs 2 il bundan qabaq, 10 noyabrda İlham Əliyev deyirdi ki, artıq Azərbaycan-Ermənistan münaqişəsi bitib. Bəs 2 il bundan qabaq, 10 noyabr razılaşması imzalananda İlham Əliyev Azərbaycan cəmiyyətinə vəd edirdi ki, Ermənistan kapitulyasiyanı qəbul edib. Necə oldu ki, düşmən kapitulyasiyanı güya qəbul etmişdi. Amma artıq neçənci dəfədir ki, Rusiyanın təhriki ilə Azərbaycan-Ermənistan arasında atəşkəs pozulur. Rusiyanın təhriki ilə savaş qızışır və biz övladlarımızı bitiririk. Azərbaycana bu lazımdır mı? Xeyr. Heç Ermənistana da lazım deyil, Rusiyaya lazım. Ona görə biz bilməliyik ki, bugün hələ də regionda sülhün əldə edilməməsi birbaşa Rusiyanın maraqlarına xidmət edir. Və yeri gəlmişkən, bugünkü bizim müzakirə edəcəyimiz mövzu ilə bu məsələnin ilk baxışda görünməyən çox sıx əlaqəsi də var. Nəyi nəzərdə tuturam mən? Biz bu günləri bura toplaşmışıq, siyasi partiyalar haqqında yeni, mürtəci, qanun layihəsinin müzakirə edək və cəmiyyətimizin vəzifələrindən danışaq. Və bu məsələ Azərbaycanda tək partiyalı sistemin formalaşması məsələsi ilə Azərbaycanda sülhün əldə edilməməsi arasında birbaşa əlaqə var. Hər ikisinin arxasında Rusiya var. Həmin o sülhə mani olan qüvvəni regiona kim gətirir? İlham Əliyev dəvət edib Rusiyanı Azərbaycana. Nəyə görə dəvət edib, nəyə görə Rusiyanın orbitindən aralanmır? Çünki Rusiya tək partiyalı sistemə, tək adam sisteminə dəstək verir. Bəs nəyə görə indi siyasi partiyaların faktiki ləğvinə yönəlmiş bir qanun layihəsi ortalığa çıxıb? Ona görə ki, Azərbaycanda tək adam sistemi daha uzun ömürlü olsun. Tək adam sisteminin daha uzun ömürlü olmasından ötürü Azərbaycanda belə bir qanunu ortaya çıxarıblar. Bu qanun haqqında danışacağıq. Hamısında mən danışmayacağım. Hörmətli qonaqlarımız var, hamı fikrini bildirəcək. Amma mən ümumi şəkildə demək istəyirəm ki, bu yeni qanun əslində biləsiniz ki, Azərbaycanda mövcud real müxalifət partiyalarının ləğvi və yeni real müxalifət partiyalarının yaradılmasına imkan verməmək haqqında qanundur. Bir mənalı şəkildə. Çox absurd müddialar var bu qanunda. Bu qanun qəbul ediləcəyi təqdirdə bizim o hər zaman övündüyümüz Azərbaycanla Türkmənistan arasındakı fərq də aradan qalxmış olacaq. Artıq bu qanunla ölkədə real müxalifət partiyası olaraq mövcud olmaq mümkün deyil. Qısa olaraq bir neçə müddianın altını cızmaq istəyirəm. Əvvəla yeni qanun layihəsi ilə təsəvvür edin. Partiyalara nəzarəti həyata keçirən hökumət qurumu yaradılır. Yaxud da hansısa indiki qurumların birinə bu səlahiyyət veriləcək. Çox böyük ehtimalla Ədliyyə Nazirliyinə. Təsəvvür edin, həmin orqan partiyaların bütün fəaliyyətinə nəzarət edəcək.
partiyanın öz nizamnaməsinə necə riayət etdiyini o müəyyənləşdirəcək. Vətəndaşlar partiyalardan həmin orqana şikayət eləyəcəklər. O cümlədən partiyanın üzvləri partiyasından həmin orqana şikayət eləyəcək və həmin orqanında nə az, nə çox məhkəmə qarşısında siyasi partiyanın fəaliyyətini dayandırmaq və qeydiyyatını ləğv etmək məsələsini qoymaq qədər səlahiyyəti var. Təsəvvür edin. Deməli, fakt ki, ölkədəki bütün partiyalar hökumət nəzarətinə alınmış olur bu müddianın qəbul edilməsi ilə. Amma işlərini ehtiyatlı tutublar. O qədər ardıcıl müddialar daxil ediblər ki, biri olmasa o birisi işə yarasın. Təsəvvür edin, biz Azərbaycanda sənədləşmə işlərinin hökumət tərəfindən necə yoxlanıldığını yaxşı bilirik. İndi təsəvvür edin ki, partiyaların qeydiyyatı üçün üzv sayını qaldırırlar 10 min nəfərə. 10 min nəfər balaca ölkədə partiyaların üzvü olmalıdır. Və onu da bu hökumət yoxlayacaq. Və biz bilirik ki, bu hökumət o hökumətdir ki, yenə də söz yerinə çəkər. İndi Arif bəy burada iştirak edir, vaxtı ilə Müsavat Partiyasının seçki qərargahının rəhbəri olanda onun öz imzasını saxta çıxarıblar. İndi 10 min adamın arasından nə qədər belə saxta çıxarmaq olar ki, istənilən partiyanı bu şəkildə həmin bu 10 min tələbi ilə kənarda qoymaq mexanizmi yaranır. Deməli, bu da əlavə bir vasitədir. Bundan əlavə, mexanizm çalıblar ora. Partiyaların orqanlarının səlahiyyət müddəti bitdikdə artıq onlar heç bir fəaliyyət göstərə bilməz. YAP da daxil olmaqla, bu günə qədər Azərbaycanda mövcud olan elə bir partiya varmı ki, bütün qurultaylarını vaxtı-vaxtında keçirsin? Mümkün deyil. Mümkün deyil və bu günə qədər də buna heç bir müdaxilə olmayıb. Deməli, qurultayın keçirilməsinə mani olunur, pandemiya bəhanəsi var, konferanslara yer verməmək bəhanəsi var və vaxt keçdi, qurtardı. Artıq, deməli, partiyanın orqanlarının səlahiyyət müddəti başa çatmış oldu. Təsəvvür edin, o qədər absurda gəlib çıxıblar ki, partiya üzvlərinin reyestrini tələb edirlər. Bütün üzvlərin hamısının pasport məlumatlarını aparıb təhvil verməliyi hökumətə. Sonra, bununla da bitmir məsələ, hər 6 aydan bir o reyestrdəki dəyişikliklər aparıb təhvil verməliyik ki, oradan filankəsləri çıxarın, onlar çıxdı partiyadan, filankəslər qəbul olundu. Onu əlavə edin. Bu da hələ hamısı deyil absurdun. Partiyalardan tələb edirlər ki, ona ianə vermiş vətəndaşların pasport məlumatlarını aparıb hökumətə təhvil versin. Ona da ərinirlər, çoxsuz da özləri güdüb onu əldə edirlər. Amma artıq işlərini o qədər belə rahatlatmış eləmək istəyirlər ki, beynəlxalq ictimai rəylə də hesablaşmırlar, ölkədəki ictimai rəylə də hesablaşmırlar. İndiyə qədər xüsusi xidmət orqanlarının toplamalı olduğu o məlumatları indiyəcən onlar toplayır qonşuza. Partiya üzvləri haqqında məlumat toplayırlar. İndi məcbur eləmək istəyir ki, özün gətir ver. Özün gətir hamısının pasport məlumatları ilə bir yerdə telefon nömrələri ilə təqdim elə bütün partiya üzvlərini. Bu hamısı o deməkdir ki, real müxalifət olub, bu ölkədə artıq hüquq müstəfisində qalmaq mümkün olmayacaq. İstənilən partiyanın qeydiyyatını ləğv etmək, su içmək kimi bir şey olacaq. Və təkcə bugünkü real müxalifətə qarşı qəbul edilmir bu qanun. Bunu biz Azərbaycan cəmiyyətinə çatdırmalıyıq. Gələcəkdə də real bir müxalifətin olmaması üçün qəbul edilir bu qanun. Təsəvvür edin, yeni partiya qəbul yaratmaqdan ötürü 200 nəfər təşkilatçı olmalıdır. Onların hər birinə 20 illik Azərbaycanda son 20 illik yaşamaq sənədi tətbiq olunur. Yadınıza salmaq istəyirəm ki, məsələn, Heydər Əliyev Azərbaycana gələndən sonra heç 2 il çəkməyib, dövlət başçısı vəzifəsinə gəlib. İlham Əliyev Azərbaycana gələndən sonra 1 il sonra deputat təyin olunub, 10 il olmamış dövlət başçısı vəzifəsinə gəlib. İndi bunlar deməli, ikisi də cəmi Azərbaycana gələndən sonra 1-2 il sonra bu qədər böyük bir dövlət vəzifəsi tuta bilər. Amma sıravi bir Azərbaycan vətəndaşı 20 il Azərbaycanda sərasər yaşamasa, əgər oxumağa gedibsə, haradasa yaşayıbsa, o Azərbaycanda nəinki deputat, prezident, heç partiya təsisçisi ola bilməz. Bu bir absurd. Amma bununla bitmədi ki, əgər sən 200 nəfərlə müraciət eləmişsənsə ki, mən təşəbbüs qrupu yaratdım, artıq partiyamı yaradıram, onun ardınca nə gəlir? 90 günün ərzində sən 10 min nəfərin sənədlərini aparıb təhvil verməlisən. 91-ci gündə olmaz. Deməli, o kim olacaq? Necə qoçaq adamlar olacaq ki, onlar yeni partiya yaradırlar? Deməli, elan elədilər 200 nəfərlə təşəbbüs qrupunu və 90 günün ərzində Azərbaycan kimi ölkədə 10 min nəfəri toplayıb, onun reyestrini aparıb təhvil verməlidir. Yox, əgər təhvil verə bilməsə, artıq yeni partiya olmadı. Və nəhayət,
qanununa olduqca mürtəci, gələcək repressiyaların anonsu olan bir müddəyə daxil ediblər. Qeydiyyatı olmayan partiyalar fəaliyyət göstərə bilməz. Demək, bu da təzə çıxdı. Gördünüzmü? Məqsəd Azərbaycanı bir mənalı şəkildə Türkmənistanlaşdırmaqdır. Mən qanundakı başqa naqislikləri saxlayıram bizim deməli digər natiqlərə, onlar da bu barədə danışacaqlar. Məqsədim o detalların üzərində durmaq deyil, cəmiyyətin vəzifələri ilə bağlı bəzi fikirlərimi bildirmək istəyirəm. Birinci hesab edirəm ki, ən önəmli məsələ budur ki, biz hamımız, çox sağ olun ki, gəlmişsiniz, burada partiya sədrləri, vətəndaş cəmiyyətinin tanınmış simaları iştirak edirlər, siyasi, ictimai fəallar iştirak edirlər. Bizim bircə səylərimizlə cəmiyyətə bu izah olunmalıdır ki, bu baş verən konkret olaraq bugün A, B, S partiyasına qarşı yox, Azərbaycan cəmiyyətinə qarşı. Bax, birinci bunu izah eləmək lazımdır. Çünki bir çoxlarında belə bir yanlış algı var ki, yanlış qavrayış var ki, ilk növbədə bu xalq cəbhəsinə qarşıdır, indi başqa partiyalarında adı səslənir, tox ki, bugün real müxalifət mövqeyində olan. Amma bu belə deyil. Bu Azərbaycan cəmiyyətini üstü açıq, böyük həbsxanaya çevirmək cəhdidir. Artıq heç bir partiyanın real olaraq hüquq müstəvisində qalma imkanı olmayacaq. Mən sizə sadaladım bu məsələləri. Görün, siz təsəvvür edin ki, həmin bu ölçülərlə, bu maniyələrlə mümkün deyil ki, hansısa real müxalifət partiyası ya qeydiyyatdan keçsin, ya da qeydiyyatını saxlaya bilsin. Deməli, ölkədə real müxalifəti qanunun xaricinə çıxarırlar. Bax, budur məsələ. Birinci, bunu cəmiyyətimiz bilməlidir. Açığı, Azərbaycan cəmiyyəti son illərdə o qədər həyəcan siqnalı ilə qaldırılıb ki, o qədər mürtəci addımlarına şahidlik edib ki, Azərbaycan hökumətinin media haqqında yeni mürtəci qanun, gündə bir adamın həbs olunması, indi axırıncı ilə iki gün bundan qabaq tanınmış jurnalist Əvvəl Zeynalı ilə tanınmış vəkil Elçin Sadıqov həbs olunub. Ondan əvvəl diasporadan gəlmiş, mühacirətdən gəlmiş 8 nəfər şərlənib həbs olunub. Xalq cəbhəsinin fəalları mütəmadi olaraq şərlənib həbs olunurlar. Elə axırıncı dəfə biz Gülnarə xanımın üzərində bir qondarma məhkəməyə şahidlik elədik. Hal-hazırda da partiyanın 6 nəfər üzvü cinayət ittihamı ilə həbsdədir. Yəni, belə məsələlər o qədər çoxdur ki, haradasa cəmiyyət biraz da alışıb buna. Amma indi biz izah eləməliyik, çətin də olsa, bizim xalqımıza ki, bunu hamı dərk eləməlidir ki, bu dəfəki o məhdudiyyətlərdən deyil. Bu dəfə məsələni bir dəfəli həll eləmək istəyirlər. Bu dəfə artıq hüquq müstəvisindən bütün müxalifəti yığışdırıb atmaq istəyirlər. Təbii ki, mümkün olsa, biz nə etməliyik? Biz hər şey etməliyik ki, bu mümkün olmasın. Nələr etməliyik ki, bu mümkün olmasın? İlk növbədə hesab edirəm ki, hamımız çalışmalıyıq, beynəlxalq aləmi bu prosesə qoşaq. Çünki Azərbaycan hakimiyyətinin bugün etdiyi bu yeni siyasi partiyalar haqqında qanunun qəbul edilməsi birbaşa Azərbaycan hakimiyyətinin beynəlxalq öhdəliklərinə ziddir. Həm Avropa Şurasının qarşısında, həm BMT-nin, ATƏT-in, Avropa Birliyinin qarşısındakı bütün öhdəliklərə ziddir. Faktiki, tək partiyalı sistem yaradılır və buna beynəlxalq birlik reaksiya verməlidir. Və yeri gəlmişkən, biz xüsusi bugün üçün sənət hazırlamadıq ki, biz buna bir uzun proses kimi baxırıq. Silsilə müzakirələr getməlidir. Bu müzakirələrin davamı olmalıdır. Biz bugün konseptual müzakirələr üçün dəvət etmişik sizi. Amma sənədlərin üzərində iş gedir, müxtəlif layihələr var. Hesab edirəm ki, biz həm siyasi partiyaların, həm vətəndaş cəmiyyətinin geniş tərkibdə konsensusu ilə, xüsusilə də beynəlxalq birliyə yönəlmiş sammallı bir sənədlə dünyaya müraciət etməliyik. Və orada açıq bir məsələni də vurgulamalıyıq. Onu bərbaşdan öz təklifim kimi deyirəm. Çünki bugün Azərbaycan-Ermənistan sərhəddində atəşkəsin pozulması ilə bağlı bəzi beynəlxalq reaksiyalara rast gəldi. Bir sıra beynəlxalq təşkilatlardan çox sərt reaksiyalar var bu atəşkəsin pozuntusuna. Azərbaycana konkret sanksiya hədələri də var bununla əlaqədar olaraq. Buradan biz çox açıq şəkildə həmin beynəlxalq təşkilatlara da çağırış eləməliyik. Siz nə vaxta qədər Azərbaycanda 10 milyon insanın daimi şəkildə hüquqlarının pozulmasına göz yumub, yalnız 30-40 min nəfər üçün əlahiddə hüquq istəyəcəksinizsə, əslində elə Azərbaycandakı avtoritar rejimə haqq qazandırmış olacaqsınız. Çünki onlar da sizin prinsipial olmadığınızı gecə gündüz bizim xalqımıza təlqin edirlər. Ona görə də bu 10 milyon insanın
hüquqlarının bu şəkildə tapdalanmasına zəhmət olmasa gözünüzü yummayın. Bu sizin vəzifənizdir, elan elədiyiniz dəyərlərin tələbidir. Gözünüzün qarşısında Avropa Şurasının üzvü olan, üzərində böyük beynəlxalq öhdəliklər olan bir ölkənin hökuməti çox partiyallığı ləğv edir. İndiyə qədər müxalifət parlamentdən çıxarılmışdı, meydanlardan çıxarılmışdı, indi ümumiyyətlə hüquq müstəvisindən çıxarılır. Ona görə də heç bir beynəlxalq təşkilatın bu məsələyə susmağa haqqı yoxdur. Biz hamılıqla cəmiyyətin bütün spektri ilə bu məsələnin üzərinə getməliyik. Amma əlbəttə ki, beynəlxalq təşkilatların mövqeyi önəmli olsa da həlledici deyil. Həlledici Azərbaycan xalqının mövqeyi. Mən hər zaman bu fikirdə olmuşam. Bir çoxlarımız bilirəm ki, buna skeptik yanaşır. Öz gücümüzə bizim inanımız hər zaman biraz arzu olunandan aşağı olur. Amma mən inanıram ki, əsas məsələ Azərbaycan xalqının mövqeyi. Və biz Azərbaycan cəmiyyəti ilə açıq müzakirələrlə Azərbaycan xalqını o vəziyyətə gətirib çıxarmalıyıq ki, Azərbaycan xalqı burada tam olaraq klassik avtoritarizmdən də diktaturaya keçidi rədd eləsin. Azərbaycan xalqı bu vəziyyətlə barışmasın. Hər yerdə, hər fürsətdə bu ifadə olunmalıdır. Bizim müxalif partiyaların, vətəndaş cəmiyyətinin, siyasi fəalların üzərinə çox böyük iş düşür. Gələnlər sağ olsun, gəlməyənlərə də mesajımızı çatdıracağıq, onlarla da yenə də bundan sonra da deməli, daimi diyalog içində olacağıq. Hamı səfərbər olunmalıdır. Bilirsiniz, əgər Azərbaycan hakimiyyəti burada müstəqil fikri, alternativ düşüncəni, alternativlərin varlığını məhv etməyi açıq qarşısına qoyubsa, bu vəziyyətlə barışmayan bütün adamlar keçmiş umuküsləri kənara qoyub, fikir ayrılıqlarını kənara qoyub, ideoloji, tarixlə bağlı olan fərqlilikləri kənara qoyub, hamılıqla çəkicilərini bir zindana vurmalılar. Azərbaycanın önünün açılması üçün, demokratiyanın önünün açılması üçün hamı səylərini birləşdirməlidir. Mən öz tərəfimdən bu çağırışı eləyirəm, bundan sonra da olacaq bütün təşəbbüslərə də açığıq və hesab eləyirik ki, bizim cəmiyyət olaraq gücümüzü artırmağın iki yolu var. Baxın, bax, bugünkü qüvvələr nisbəti görünür, Azərbaycan hakimiyyətində cəsarət verib ki, belə bir irtizacı qanun layihəsini ortaya çıxarsın. Bəs bu qüvvələr nisbətini necə biz dəyişə bilərik? Birdən-birə deməklə nə partiyalar birdən-birə iki qat, üç qat böyümür, nə vətəndaş cəmiyyəti birdən-birə dəfələrlə artmır. Bəs nə bizi gücləndirə bilər? Mən burada iki faktor görürəm. Biri ondan ibarətdir ki, mövcud olan siyasi fəallar, müxalifət və vətəndaş cəmiyyəti azad mətbuatın təmsilçiləri daha səmərəli şəkildə iş birliyi mexanizmləri tapmalıdırlar. Bax, biri bundan ibarətdir. Yəni, mən başa düşürəm ki, hamını hansısa bir eyni təşkilata yığmaq da çətinlik görədir vaxtaşırı olaraq. Hamıdan eyni tələbləri, eyni proqramların həyata keçirilməsi fikrinə düşmək də real deyil. Amma biz əməldə hamılıqla eyni əməli görə bilərik də. Axı biz görürük ki, indi hal-hazırda artıq fərq qoymadan demək olar ki, bütün siyasi müxalifət məhv edilir. Ona görə də vətəndaş cəmiyyəti də məhv edilir. Vətəndaş cəmiyyətində də, azad mətbuata da münasibət elə siyasi müxalifətə olan münasibət kimidir. Baxmayaraq ki, onlar vaxtaşırı deyirlər ki, axı bizim siyasi iddiamız yoxdur, niyə bizə belə bir qəddar davranış var, amma Azərbaycan hakimiyyəti artıq onsuz da hamını bərabərləşdirib öz gözündə. Ona görə